Bugün Amerika Birleşmiş Ştatlarının Kiev şəhərində keçirilmiş Azərbaycan və Ermənistan prezidentlərinin görüşündən 30 il keçir. Təəssüf ki, bu 30 ildə ATƏT-in Minsk qrupunun vasitəçiliyi ilə aparılan danışıqlar nəticəsiz qaldı. Bu səbəbdən Azərbaycan öz işini özü həll etməli oldu. Vasitəçilik münaqişənin sülh yolu ilə həlli. Təəssüf ki, 30 il ərzində biz bu missiyanı öz üzərinə götürən ATƏT-in Minsk qrupu həmsədrlərindən hər hansı bir nəzərə çarpacaq addım görmədik. Bu illər ərzində prezidentlər və xarici işlər nazirləri arasında dəfələrlə keçirilən görüşlərin sonu erməni təxribatları ilə yekunlaşdı. Rəsmi İrəvana qarşı isə hər hansı təzyiq olmadı. 30 il səbirlə sülh istəyən qarşı tərəfi danışıqlar masasına dəvət edən Azərbaycanın sonda səbir kasası daşdı və ədaləti özümüz bərpa etdik. Mən dəfələrlə demişdim ki, əgər sülh yolu ilə bu məsələ öz həlli tapmasa, hərbi yolla biz bu məsələni həll edəcəyik. Və belə də oldu. Hərbi yolla, ondan sonra siyasi yolla məsələ həll olundu və tarixi ədalət bərpa edildi. Azərbaycan beynəlxalq hüquqa əsaslanan hərbi əməliyyatları zamanında təəssüflər olsun ki, Minsk qrupunun bəzi ölkələri Azərbaycana qarşı, beynəlxalq hüquqa qarşı mövqələrini ortaya qoyduq. Biz bunun şahidi olduq. Ondan sonra məsələnin həlli ilə əlaqədar 10 noyabr bəyannaməsindən sonra da yenə də fərqli mövqələr Azərbaycana qarşı və ya ədalətə qarşı mövqələr ortaya qoydular. Nəticədə Minsk qrupu özünün işləmə qabiliyyətini itirdi və ədalətli bir mövqəyə sahib olmağı sual altında qaldı. Münaqişəni heç kimin köməyi olmadan döyüş meydanında həll etdiyimiz vaxtda ATƏT-in Minsk qrupu hadisələri kənardan izlədi. Münaqişə artıq yoxdur. Amma yalnız adı mövcud olan ATƏT-in Minsk qrupu müharibədən sonra da hansısa bir təkliflə çıxış etmədi. Biz Qarabağ məsələsini həll eləmişiksə, artıq bundan sonra Minsk qrupuna heç bir şəkildə ehtiyac yoxdur. Bundan sonra bizim gedəcəyimiz yol Ermənistanın Azərbaycan ərazi bütövlüyünü tanıyan, Azərbaycanla xoş qonşuluq münasibətləri quracaq bir müqavilənin imzalanması istiqamətindədir. Minsk qrup həmsədir ölkələri əgər bundan sonra bir rol oynamaq istəyirlərsə, məncə heç olmasa bundan sonra bu istiqamətdə Ermənistana mesajlarını verməlidir. İşğalçı ilə işğala məruz qalan tərəf arasında fərq qoyulmaması və destruktiv mövqe sərgiləyən Ermənistana təzyiq göstərilməməsi sözü silahlara verdi. Silahımız danışdı və məsələni həll etdi. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə şanlı ordumuz həm ATƏT-in Minsk qrupunun işini gördü, həm də BMT-nin kağız üzərində qalan qətnamələrini icra etdi. Aytən Əhmədova, Rəsul Cəfərov, ATV Xəbər.